Salamlar əziz və hörmətli həmvətənlər, bir daha xoş gördük sizləri. Bugün 21 Azər hərəkatı haqqında siz əziz həmvətənlərlə danışacağım. İlk öncədə öz adıma və Azərbaycan Milli Dirəniş Təşkilatı adına 21 Azər Güney Azərbaycan Milli Dövlətçilik Günü siz əziz həmvətənlərimizə təbrik deyirəm. Bu milli bayramınız mübarək olsun. Şübhəsiz 21 Azər Güney Azərbaycan Milli Dövlətçilik Günü bizim müasir tariximizin ən parlaq və əhəmiyyətli milli bayram günlərindən biridir. Məhz bu gündə Azərbaycan gəncliyi, Azərbaycan insanı 20 il pəhləvi rejiminin zülmünə, istibdadına, istismarına, sömürgəçiliyinə və azərbaycanlılara qarşı bütün sıxıntılar və ayrı-seçki siyasətlərinə qarşı çıxaraq vətənimizə, Azərbaycanımıza azadlıq, özgürlük, xoşbəxtlik, saadət gətirdilər. Və onun üçün də bu gün unutulmamalıdır və unutdurulmamalıdır. Və biz Azərbaycan gəncləri, Azərbaycan milli fəallarının üzərində bu məsələdə böyük vəzifə düşür. Əlbəttə ki, keçən 20 il içində Azərbaycan gəncliyi, özəlliklə Azərbaycan milli fəalları bu sahədə çox sayda kitablar, cüzvələr, CD-lər, seminarlar, forumlar keçiriblər və bu ildə əlbəttə ki, əminəm, keçmişdən daha güclü, daha geniş çapda bugün, yəni bu Azərbaycan Milli Dövlətçilik Günü bayramı qeyd olunacaq və ağırlanacaq. Əlbəttə, bu böyüklükdə, bu əzəmətlikdə bir gün haqqında bir qısa videoda, bir qısa danışıqda danışmaq o qədər də rahat deyil. Dediyim kimi, bu məsələ haqqında yüzlərcə kitab aylarca danışmaq olar. Mən də öz növbəmdə bir milli fəal kimi çalışacağım ki, bu günün münasibəti ilə çox qısaca siz əziz həmvətənlərimizə bu Azərbaycan Milli Hökumətinin necə quruluşunu siz əziz həmvətənlərlə danışım. Zaman 2-ci Dünya Müharibəsi, 2-ci Dünya Savaşıdır. Yəni 1318-24 ya miladi ilə 1939-45 aralardır. İran öz tərəfsizliyini elan edibdi, amma buna rəğmən o zaman, yəni İranda 15 min Alman əsgəri var idi. Həmi bu səbəblə, həmi digər tərəfdən ki, müttəfiqlər İrandan istədi ki, Rusiya, yəni o zamanki Şurəvi ordusuna dəstək üçün onlara keçid versin, onu Rzaxan qəbul eləmədi. Bu məsələlərin hamısı əl-ələ verdilər ki, müttəfiq qoşunları şumaldan Şurəvi və cənubdan batı tərəfindən də İngilislər İrana daxil olsun. İran ordusu hətta 3 gün belə müqamət göstərə bilmədi. O Şurəvi və İngilis ordu qarşısında təslim oldular. Beləliklə, İran ondan sonra 3 yerə bölündü. Cənub hissəsi İngilislərin əlinə keçirildi. Şumal hissəsi Məşəddən tutdu, ta Urumu, Azərbaycan, Kürdistan, o bölgə tərəf hamısı Rusların, yəni Şurəvinin əlinə keçirdi. Orta hissəsi də qaldı Pəhrəvi cinayətkarlarına. Məhz müttəfiq ordusu İrana girəndən sonra Rzaxanı necə gətirmişlər, o cündə O cür də Muris adasına sürgün etdilər və oğlunu gətirdilər, onun yerinə dirsətdilər. Və burada çalışdım ki, oradakı, yəni o zamanki təsviri siz əziz həmvətənlərlə paylaşım. Amma Azərbaycan Milli Hökuməti necə quruldu? Dediyim kimi, 1304-dən ki, Pəhləvi sülaləsi İranda son Qəcər Türk İmperatorluğundan sonra İngilislər əli ilə gəlmişdik üstünə. Həmən 1304-dən ta 1324-ə qədər ki, Azərbaycan Milli Hökuməti qurulur, bu 20 il arasında Pəhləvi Pan-İranist rejimi Azərbaycanlara özəlliklə, yəni qeyri-fars millətlərə özəlliklə Azərbaycan türklərinə çox şiddətli, zalimcə davranmışdı, rəftar eləmişdi ki, Azərbaycanların iqtisadiyyatını geri saxlamışdı.
asimilasyon siyasəti əsasında insanların, yəni qeyri-fars millətlərin, yəni bizim türkçə dilimizi qadağa etmişdiyi şəhərlərin, çayların, kəndlərin, yəni min illər boyu daşıdığı türkçə adı dəyişdirib onun yerinə farsça adı qoymaları, yəni toplumun içində ədalətsizliklər, zülmlər, bunların hamısı ələlə verilmişdir Azərbaycan toplumu Pəhləvi rejimindən ciddi şəkildə narazı idi və zaman-zaman da bu məsələyə baş qaldırmışdı, demək olar ki, o cümlədən Lahud hərəkəti, yəni Təbrizdə və bir sıra bölgəsel hərəkətlərdir, yəni etiraz hərəkətlərdə əlbəttə ki, Azərbaycanda olmuşdu. Azərbaycanlılar üçün rahat bir iş deyil ki, min illərdən çox dövlətçilik təcrübəsinə sahib olan, yəni hər zaman öz əli, öz başı olaraq, yəni öz dövləti altında yaşayan bir millət. İndi isə bir kölə kimi Pəhləvi rejiminin kölgəsi altında yaşamağı əlbəttə ki, qəbul edə bilmirdi və bunun üçün bu 20 illə mübarizə etmişdi. Amma İkinci Dünya Savaşı, mərkəzi hökumətin zəifləməsi Azərbaycanlar üçün böyük bir fürsət idi. Əlbəttə ki, o zaman Azərbaycanın böyük liderlərindən biri olan mərhum Seyid Cəfər Pişəvəri bu məsələni hər kəsdən çox yaxşı başa düşdü və bu məsələni də dəyərləndirdi. Əlbəttə, Seyid Cəfər Pişəvəri öz yəni fəaliyyəti dönəmində də 1309-dan 1320-yə qədər Pəhləvi rejimin zindanlarında olubdu. Mərhum Pişəvəri əslən Xalxallıdır, Xalxalın Seyidlər Zeyvə kəndindədir. Pəhləvi rejimi tərəfindən də o kəndin adı Zaviyə olubdur. Hələ də Zaviyə deyilir. Amma Azərbaycan milləti içində hər zaman elə Zeyvə, Zeyvədir. Uşaqlığında Bakıya gedir, orada Bakıda dərs oxur, sonra öyrətmən olur və onun yəni müəllimsinin yanında da qəzetçiliğa çox maraqlı idi. Qəzetçiliğa orada əkinçi kimi qəzetlərdə çalışır. 1917 yəni inqilab kəbiri Rusiya deyək, yəni Rusiyanın böyük inqilabından sonraki oradakı məsələlərdən çox ciddi şəkildə etkilənir. Mərhum Ulu Öndər Məhəmməd Əmir Rəsulzadı ilə tanışır, Xiyabani ilə də tanışıdır və bu insanların, böyük liderlərin milli düşüncə və məhkürələrin çox yaxşı tanışıdır və böyük təcrübəyə sahibidir. Bu 1320-də ki, müttəfiq zadlı ordular ki, İrana girdi, işğal olundu, yəni Şumalı, Quzey və Cənubu. Əfv umumu oldu, orada Pişəvərdə başqaları kimi zindandan azad olundu. Və ondan sonra Tehranda yenə bir sıra qəzetəçilik işi ilə məşğul oldu, çalışırdı ki, toplumun, cəmiyyənin çətinliklərin qələmə alsın, çox güclü qələmi var idi, məsələləri yaxşı analiz edirdi, edə bilirdi, o qabiliyyəti çox yüksək idi. Nəhayət, 1323-də 4-cü məclisə girmək üçün Təbrizdən aday kandid olur. Təbrizdə birinci rəyi gətirir, birinci səsi qazanır, Tehran Milli Məclisdə gedir. Milli Məclisdə Pişəvərinin etibar naməsi İrtica rejim tərəfindən baxmayaraq ki, 50-50 rəy gətirir, məclisin içində rədd olunur. Əlbəttə ki, bir irtica rejim mənsubları Pişəvəri kimi böyük bir türk aidliyini qəbul edə bilməzdi. Elə necə indi də görürüz ki, bəzən milli hərəkətlərdə də bu cür düşüncəli insanlar Azərbaycan gəncliyinin o aidliyini qəbul edə bilmir. Pişəvəri çox zəki, ağıllı bir insanıdır. Həmən orada Milli Məclisdə dedi, mən bu məsələnin arxasını buraxmayacağım. Məni bacadan qovsanız da qapıdan gələcəyəm. Və sözünü də tutdu. Pişəvəri yaxşı bilirdi ki, öz xalqına, öz millətinə arxalanmalı və dayanmalıdır. Gəldi Təbrizə, şəhər-şəhər kənd gəzdi və xalqın çətinliklərin, xalqın problemləri, müşkilləri ilə yaxından tanış oldu və o güclü qələmi ilə bunu yenə də qəzetələrdə yazdı, yaydı və nəhayət bu nəticəyə yetişdi ki, millətinin sadəcə qurtuluş yolu
o millətin dövlətçiliyindən geçir. Və mərhum Seyid Cəfər Pişəvəri 12 şəhərvər 1324-də Azərbaycan Demokrat Furqasını qurur və onun arxasında 21 Azər 1324-də Azərbaycan Milli Hökumətini quruluşunu elan edir. Və artıq Azərbaycan insanları 20 il çətinliklərdən, 20 il zülmdən qurtarıb, vətəndə özlərini xoşbəxt, səadət hiss edildi. Böyük islahatlar, ərbablar, xanlar ki, insanların qanını şüşəyə girmişdilər, taxmışdılar. Pişəvəri ərbabların əlindən o yerləri alıb, kənd əhalisi arasında bölüşdürdü, paylaşdı. Şəhərlərdə mədrəsə, xəstəxana dikdi. Böyük ictimai ədalət gətirdi. O qədər gəlişmiş, mütəfəkkir insandır ki, demək olar, İran adlanan ölkədə birinci dəfə qadınlara səs verib, yəni seçib və seçilmə haqqını ilk dəfə Azərbaycan Milli Hökuməti tərəfindən tanınır. İnsanlar özlərini çox xoşbəxt hiss edirdilər. O bir il içindəki 1324-dən 25-ə qədər Azərbaycan Milli Hökuməti Azərbaycanda iş başında idi. O qədər böyük xidmətləri oldu ki, ən önəmlisi insanlara azadlığın, müstəqilliyin və özgürlüyün dadını tanıtdırmaq idi. İnsanlar artıq orada özgürlük nədir, azadlıq nədir, demokrasiya nədir, İctimai ədalət nədir? Çox yaxşı başa düşdülər. Baxmayaraq ki, dünya savaş içində o qədər çətinliklər, o qədər problemlər, müşkillər var, amma Azərbaycan insanı keçən 100 ilin içində ən mutlu yaşadığı gün məhz 1324-dən 1325-ə qədər, yəni Azərbaycan Milli Hökuməti dönəmində olubdur. Əlbəttə, bu şübhəsizdir, yəni böyük müstəqil Douglas kimi tarixçilərə, yəni o zamanın vicdanlı yazarların yazılarına baxdığımızda və yaxud o zamandan bir çox sayda indi yaşayan insanlar var, yəni 72 il bundan qabağın sözündən, məsələsindən danışırıq, yəni çox keçmişdən də deyil. Hər bir insandan soruşsanız, o zamandakı xoşbəxtliklərindən, o zamanlar insanlar özünü nə qədər hür, azad hiss etdiklərindən sizə danışacaqlar və yazıblar da və elədir də. Dediyim kimi, Azərbaycan Milli Hökuməti haqqında, yəni 21 Azər hərəkatı haqqında danışmaq yəni çox-çox zaman istəyir. Amma burada şəxsən mənim üçün ən önəmli olan məsələ Azərbaycan Milli Dövlətçilik günüdür. Rəhmətli Pişəvəri, yəni toplumun içində Azərbaycanın hər bir quşəsində getdiyi, görüşdüyü və üzləşdiyi o çətinliklər, ədalətsizliklər, o sıxıntılar ya panfarsimin asimilasiya siyasətinin qarşısındakı yeganə yolu müstəqil və özgür olmaqda gördü. Və böyük öndər Pişəvəri mərkəzi hökumətin zəifləməsi o zamanın şəraitini dəyərləndirərək azərbaycanlılara bir ildə olsa belə istiqlalın, müstəqilliyin və özgürlüyün dadını tanış etdi. Və bu bizim üçün son dərəcə əhəmiyyətlidir və bu bizim üçün yol xəritəsi olmalıdır. Əgər biz istəyiriksə, bu gündə bu çətinliklərdən, bu İran rejiminin əlindən qurtaraq, indi bu tərəfdən, yer altı, yer üstü bizim qaynaqlarımızı, qızıl mədənimizi, gümüşü, almanyanı, misi çəkib aparırlar, Farsistanda öz bölgələrində xərcləyirlər, gölümüzü qurudurlar, bölgəmizi haradasa bir kəvirə çevirmək istəyirlər. İnsanlarımız işsizlikdən, iqtisadi məsələ problemlərdən dolayı öz cənnət kimi olan Azərbaycanımızı tərk edib Farsistana, İranın mərkəz bölgələrinə mühacirət etmək məcburiyyətində qalırlar. Azadlığın, özgürlüyün olmadığı üçün bir çox sayda aydınlarımız ölkəni öz doğma vətənlərini tərk etməyə məcbur qoyulur.
öz kimliyini, öz varlığını haraylayan, öz haqqını, hüququunu istəyən, ana dilində təhsil tələb edən insanlarımız tutuqlanır, işgəncə vurur, zindana düşür, bəzən dediyim kimi öz calay vətən olur, vətənindən uzaq düşür. Yəni biz bu bütün məsələləri, bu bütün problemləri həm iqtisadi, həm siyasi, həm fərhəngi, yəni hər sahədən baxırsanız, hər açıdan baxırsanız, baxın bu məsələləri son vermək üçün yeganə yolumuz milli dövlətçilik yoludur. Yəni, madəm azərbaycanlıların özləri milli dövləti olmayıbdır, bu məsələlər olacaq da. Yəni, panfarsmə, panilarizmə umut bağlamaq bihudə bir şeydir. Onlar heç zaman bizim haqqımızı, hüququmuzu tanımayıblar və tanımayacaqlar. Məcəl ki, azərbaycanlılar özlərinə gəlsinlər, öz millətinə, öz xalqına dayanaraq, öz iradəsinə dayanaraq, öz varlığına dayanaraq, öz istəklərini dilə gətirsinlər və meydanlarda olsunlar, öz haqqını və hüququnun üzərində canından belə olmuş olsa keçməyə hazır olsunlar. Biz insanlar bu dünyaya bir dəfə gəlib, bir dəfə gedəcəyik. Nə mutlu o insanlara ki, başucu yaşayırlar və bu dünyada bir hür, azad, başucu, xoşbəxt, mutlu yaşamaqda əlbəttə ki, hər bir insanın haqqıdır. Batırların, Avropalıların yaxud biz yaşadığımız Amerikalıların bizdən heç fərqi yoxdur. Onlar da bizim kimi insandır. Nə bizdən çox ağıllıdırlar, nə bizdən də çox dalıdırlar. Amma onlar, azadlıq nədir, demokrasiya nədir, insanlıq nədir, bəşər haqları nədir və insanlıq nədir, bizdən yaxşı anlayıblar. Və əgər bugün Amerika dünyanın birincisidir iqtisadi baxımından, əskəri baxımından, demokrasiya baxımından, əlbəttə ki, hazır Amerikanın tarixinə baxsan, elə bir şumal-quzey savaşında 600 mindən çox insan ölübdür. Əlbəttə, biz şəhid deyirik vətən və millət yolunda ölənlər. Bunlar da 600 min nəfər, yəni burada bu savaşlarda canları, hətta bir dənə savaşlar canların veriblər. Yəni, demokrasiya, azadlıq, xoşbəxtlik, rahatca oturmaqla evdə, yəni oturaraq əldə edilmir. Əlbəttə ki, azadlığın, özgürlüyün, hür yaşamağın, xoşbəxt yaşamağın həzinəsi var. Bu həzinədən qaçmamalıyıq. Özümüzü, yəni Orta Doğunun bu çətin şəraitində hər duruma hazır etməliyik. Hər duruma hazır etməliyik. Yəni hazırlıqsız yaxalanmamalıyıq. Ulu öndər pişəvər necə o zaman o fəzadan, o şəraitdən olduğu qədər eləyə bildi. Həm vətənin, həm millətin qurtarma olsun o fürsəti dəyərləndirsin. Əlbəttə ki, Azərbaycan əminəm ki, milli faallarda belə bir fürsətlər, belə bir şərait olursa, öz millətimizin milli mənfəəti və maraqları əsasında bu məsələni dəyərləndirici və onun üçün də ki, hazırda Azərbaycan Milli Hərəkətində böyük birlik və ya bir arada hərəkət etməyə ehtiyac var. Əlbəttə ki, fitnəkarlar, Tehran rejimi və yaxud Azərbaycan xoşbəxtliyin, gələcəyin istəməyən bəzi əllər bizim içimizə nifaq salacaq. Necə ki, ara sıra buna hər kəs şahid olur. Əlbəttə, onlar bilməlidir ki, bizim iradəmizi, bizim hərəkətimizi, bizim varlığımızı artıq nə Tehran rejimi, nə başqa güclər, nə sarsılda bilər, nə durdura bilər. Bizim inancımız Azərbaycan, bizim inancımız vətən, böyük Azərbaycan Türk millətidir. Bizim iradəmizi, inancımızı 3-5 dənə fitnəkar qıra bilməz, sındıra bilməz. Əlbəttə ki, Azərbaycan böyük Türk milləti öz evlatlarını yeriyərək arxadan xəncərləyən xainləri də heç zaman unutmayacaq. Amma biz deyirik ki, əgər məsələ vətəndirsə, gerisi təfərrüatdır. Əl-ayağımızda dolaşanlar olacaq,
qarşımıza daş atanlar, mani törədənlər olacaq. Amma bizim dik duruşumuz, bizim iradəmiz, xalqımıza dayanmamız, dirəlişimiz, inancımız bu çətinlikləri əlbəttə ki, aşacaq. Çünki bizim millət böyük millətdir. Azadlığı, xoşbəxtliyi, gələcəyi, rəfahı haqq edən bir millətdir. Orada bir yol var uzaqda. O yol bizim yolumuzdur. Dönməsək də, varmasaq da. O yol bizim yolumuzdur. Bir daha 21-i Azər, Güney Azərbaycan Dövlətçilik gününüz mübarək olsun. Gələn görüşə qədər hələlik.